Türkiye'nin başnazirinin muavini Bülent Arıç'ın kadınlar ictimaiyyət arasında qəhqəhə çəkib gülməsini tənqid etməsi zərif cinsi nümayəndələr arasında etirazlara səbəb olub. Bursa vilayətində çıxışı zamanı Arınç qeyd edib ki, ölkədə əxlaqi dəyərlər tədricən yox olmağa başlayıb. Başnazir muavinin bu vəziyyətlə əlaqədar əsasən qadınları tənqid edib. Başnazirin müavini qadınları abrəhəyalarını qorumağa çağırıb. O, hardadır indi üzünə baxan zaman üzü qızaran, boynunu önə əyən, başlarını gizlədən abrəhəyə iffət rəmzi olan qızlarımız deyərək irad bildirib. Qadınsa, o da iffətli olacaq. Mahrem namahrem bilecek. Herkesin içerisinde kahkaha atmayacak. Bütün hareketlerinde... Bunun yanaşı sosyal medyada da kadınların etiraz şuarlarını yumaş ettirilir. Bülent Arıcı bugün değerlerimize yad olmuşum mevzusunda çıkışına Tunceli'nde kadınlar qəhqəhəylə gülərək etirazlarını bildiriblər. Hatta onlar ellerinde tuttukları plakatlarda bir kahkaha da sənat deyən şuarlar səsləndirirlər. Bununla yanaşı sosyal medyada da kadınların etiraz şuarlarını nümayiş etdirilib.